8 izləyiciləri bugün yayılan məlumatı sizin diqqətinizə çatdırmaq istəyirəm. Əlcəzair prezidenti Əbdüləziz Buteflika Cenevrə Universitetinin nəzdindəki xəstəxanaya yerləşdirilib. Qafqaz İnfo xarici kütləvi informasiya vasitələrinə istinadən xəbər verir ki, 81 yaşlı siyasətçi İsveçrəyə təyyarə ilə huşsuz vəziyyətdə çatdırılıb. Həkimlər dövlət başçısının həyatı üçün narahatdır. Buteflikanın xəstəxanaya yerləşdirilməsi paytaxt və digər şəhərlərdə kütləvi etiraz marşlarının fonunda baş verib. Aksiya təşkilatçıları olan müxalifət liderləri hesab edir ki, prezident dövləti idarə etmə qabiliyyətində deyil və ondan namizədliyini geri çəkilməsini tələb edirlər. Buteflika ilk dəfə 2013-cü ildə insult keçirib. Həmin vaxtdan bəli Əl-Cəzair lideri əlil arabasında hərəkət edir. O çox çətinliklə danışır və nadir hallarda ictimaiyyət qarşısına çıxır. Vaxtının çox hissəsini xarici klinikalarda keçirir. Lakin onun səhəti fevralda növbəti prezident seçkiləri namizədliyi irəli sürülməsinə mani olmayıb. Qeyd edək ki, ölkədə növbəti seçkilər apreldə baş tutacaq. Dostlar, qeyd edək ki, bu xəbər təcili xəbər olduğuna görə, bugün də istirahət günü olduğuna görə biz işləmədiyimiz üçün çalışdıq ki, bu formatda xəbəri sizə çatdıraq.